Neynirlər aya bu? Aya cəmaatın gözünün qabağında mı? Dayan hə, ha millət. Ay qardaş, ay başıma dönüm. Ay neyiniz, ay qalx ayağa ayıb da. Ay bu milləti niyə xarab edirsin, qurban olum. Ay, qurban olum, ay dayanın. Ha, vallah, billah ayıp da ay kişilər, dayanın. Ay kişi deyilmisiniz, dayanın. Ay sən nə demək, nə yaşına, nə başına yaraşır. Ay sizə qurban olum, neyinirsiniz, dayanın. Ha millət, dayanın. Ay, bununla belə, mən də verirəm də, çalın da qadan zalım. Hə, qurban olum sizə tərəkəm oynayın. Nə olub hə bizə? Hə millət, ay qardaş, ay dost, tərəkəm oynayın da, nə olar tərəkəmə, qadan zalım. Tərəkəmə, oynayın da, ha millət. Gəlin bir yerdə hamımız tərəkəmə oynayaq. Hə, dək. Ay, çalın da, niyə quruyub qalmış? Ay, çalın, çalın, ay qardaş. Hop, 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 hop. Nə quruyub qalmışsınız, hə? Oynayın da, ay qardaş. Gəlin hamımız bir yerdə tərəkəmə oynayaq, oynayın da, nə? Çal, hə! Özüm oynayacağım, tərəkəmə çal, oynayacağım tək sənə. Çal, hə! Çal! Özüm oynayacağım, hop! Çal! Tək oynayacağım, tək! Tərəkəmə! Oynayın da, abi. Qadanızı alın, tərəkəmə oynayın. Oyna da, nə? Nə olub, hə, sizə? Niye oynamırsınız ha? Heç nəyimiz qalmayıb. Tərəkəmə getirək. Oyna da millət. Tərəkəmə oyna. Nə olub hə sizə? Nə olub hə bizə? Nə vaxta qədər belə qalacağıq? Yazıq Azərbaycan. Yazıq millət, yazıq vətən. Yoxdur qardaşım. Yoxdur, yoxdur və yoxdur. Maalesef ki, bugünkü reallığımız budur. Sabah nə olacaq mən bilmirəm.